Fitch Ratings agentliyi də öz proqnozlarını dəyişdirib və yenə də 5 dollarlıq bir artım müşahidə olunacağını qeyd edib və bildirib ki, ilin ikinci yarısında əgər pandemiyayla mübarizədə hər hansı bir irəliləyiş əldə olunarsa, təbii ki, söhbət vaksinasiyadan gedir, qiymətlər daha da arta bilər. Sizin fikrinizcə, hazırda indiki mərhələdə 4-cü dalğanın da mümkün ola biləcəyi bir təqdirdə bu nə dərəcədə realdır? Bilirsiniz mi necədir? Nəzərə alsaq ki, neft qiyməti kəskin bağlaşıb və 75 dollar səviyyəsinə qədər Brent gəlmişdi. Biz birjada hər zaman dalğalanmaların və korreksiyaların olmasını görə bilərik. Və şübhəsiz ki, əgər nisbətən dərin korreksiyadan söhbət gəlsə, deməli bir qədər ciddi faktorlar buna təsir göstərməlidir. Neft qiymətləri üçün mən indiki halda düşünürəm ki, Brent üçün aşağı səviyyələrdə 68 səviyyəsinə qədər geri dönüş ola bilər, amma istənilən halda bu çox şey dəyişməyəcək. Çünki artıq bəşəriyyət buna alışıb ki, pandemiyanın hər dalğasından sonra hansısa irəliləyişlər də olur, yəni vəziyyət stabilləşir. Ona görə bu keçici faktor kimi qiymətləndiriləcək və bu, necə deyərlər, təhdid sovuşandan sonra neft qiymətləri yenidən bağlaşacaq, hətta əgər 4-cü dalğa olsa belə. Və düşünürəm ki, ilin əvvəlindən verilən 75-80 dollar proqnozları özünün artıqlaması ilə doğrulacaq. Amma burada bir məsələyə diqqət yetirmək istəyirəm ki, sizin sujetdə də bu vurulandı. Qiymətlərin bu yaxud da ki, digər səbəbdən daha kəskin bağlaşması bu müəyyən problemlər yarada bilər. Çünki pandemiyadan sonra hələ iqtisadiyyatlar, ölkələr təzə-təzə özlərinə gəlməyə başlayırlar və yuxarı neft qiymətləri şəraitində onların alıcılıq qabiliyyəti aşağı düşür. Və şübhəsiz ki, bu təklifin tam özünü doğrultmayacağı anlamına gəlir. Yəni, qiymət bağlaşsa da, əgər kəskin bağlaşsa, o zaman yenidən biz kəskin də eniş görə bilərik. Bu baxımdan hesab edirəm ki, heç çox bağlaşmasını arzulamaq da lazım deyil.